Növbəti qonağımı dəvət eləmək istəyirəm. Növbəti qonağım Darabı. Məhərrəm Göyçəli. Gəlmisiniz Göyçəli mahalının nümayəndəsi kimi. Çox sağ olun. Xoş gəlmisiniz Məhərrəm və mən istəyərdim ki, ilk olaraq elə ifanızı dinləyək. Ay nənə, can nənə, niyə arva daldın mənə? Ay nənə, can nənə, niyə arva daldın mənə? Ay nənə, can nənə, niyə arva daldın mənə? Ay nənə, can nənə, niyə arva daldın mənə?